Ayın 8-i saat 4-5 olardı. Elə Pavesqanı mənə verdilər, mən həyətdə oynayırdım. Belə bir acizə bir kağız vərəqi idi. Və sonra atam da evdə yox idi. Gəldi və qonşumuzda bir Novruz adında oğlan var, Salayev Novruz. Elə ona da gəlmişdi həmin o çağırışdan. Elə deyəsən bir yerdə, da bilmirəm, yəqin Abşeron Voyenkomatına getdilər, ya Biləcəyirə getdilər, o gedən, bu gedən xəbərimiz olmadı. 1988-ci il dekabrın 7-sində Ermənistanda 25 min nəfərin həyatına son qoyan zəlzələyə Azərbaycandan köməyə gedənlər arasında Yusifin atası Əyyub da vardı. 36 yaşında adi sürücü idi. Qardaşımın 10 yaşı vardı Əhmədin, bacımın 8 yaşı vardı. 5-6 ay sonra, yəni kiçik qardaşım dünyaya gəldi, aydın. Amma işlərin sonu aydın olmadı. Spitakda baş verən zəlzələ Yusifovlar ailəsində sirkələdi. Ayın 8-dən Spitaka kömək adı ilə dırnaqarası könüllülər yığmağa başladılar. Ayın 11-də isə onlar İl-76 təyyarəsinin gövdəsində Ermənistana uçdular. Maraqlıdır ki, faciə Azərbaycan əhalisinin Ermənistandan sürgün edilməsi fonunda baş verir. Azərbaycan isə humanistlik sərgiləyərək ora kömək göndərirdi. Hətta o dövrün rəsmi məlumatlarına əsaslansaq, Azərbaycanın əmək kollektivlərindən və ayrı-ayrı vətəndaşlardan zəlzələdən zərər çəkənlər üçün 50 min rubldan çox pul toplanmış və hesaba köçürülmüşdü. Bəs qazancımız nə oldu? Bir təyyarə yükü, meyit. İl-76 təyyarəsində 9-u ekipaj üzvü, 68-i hərbi qulluqçu olmaqla 77 Azərbaycanlıdan yalnız bir nəfər Fəxrəddin Balayev sağ qaldı. O da təyyarəyə yüklənmiş maşının yük yerində oturduğu üçün sağ qalmışdı. Daha doğrusu, zərbə nəticəsində kuzov qarışıq havaya uçmuşdu. Qalanları... Dekabrın 19-u xəbər çıxdı. Bəs tabut gəldi, bildik ki, bunlar üçün. Onda dedilər ki, Ermənistanda zəlzəl olub, bu samolyotu, təyyarəni ermənilər vurub, 78 nəfər şəhid olub. 19-u bəli xəbəri çıxdı. Yəni, o vaxta qədə bilmədilər. Yəni, bilmədi ki... Biləcərdə tapmışlar, bilmişlər ki, bura gedilər. Sizin heç məlumatınız var? Xeyr. Belə, maraqlarınız bilmədi. Əmim gedirdi, nə bilim, o bir əmim gedirdi, ümumiyyətlə, heç bir informasiya vermirdilər. Məsələn, mənim atam avta kran sürürdü, qonşumuz o qaynaq işi görürdü, biri nə bilim, bənnaydı və sənətkarları yığıb aparırdılar. Məsələn, qonşumuza gedən Novruz Salayev 24 yaşı vardı, o sivariş kişidir, belə deyək. Yəqin ki, sənətkarları aparırlar da orada. Dağıntı yazada kömək eləsinlər. Sonralar aparılan araşdırmalar zamanı məlum oldu ki, fəlakətdən ziyan çəkən ermənilərə ilk yardım əlini uzadan azərbaycanlıların təyyarəsi Spitak rayonunun Quqarq şəhərinin yaxınlığında ermənilər tərəfindən Stinger raketi ilə vurulub. Həmin gün erməni terrorçuları Türkiyəyə məxsus olduğunu düşünərək Yuqoslaviyanın An-12 təyyarəsində vurmuşdular.